müğənni Şəbnəm Tovuzlu iyun ayında 3-cü övladına hamilə olması xəbəri ilə gündəmə gəlmişdi. Hər gün yeni fotoğrafını Instagram səhifəsində yayımlayan sənətçinin qarnının heç böyüməməsi diqqətdən qaçmayıb. Şəbnəmin yalandan gündəmə gəlmək üçün hamilə olduğu iddia edilib. Əldə etdiyimiz məlumata görə isə müğənni övladını abort etdirib. Xəbər təsdiqləyən Tovuzlu bildirib ki, buna səbəb arıqlanmaq üçün atdığı dərmanlar olub. Uşaq inkişafdan dayandı. 4-cü həftəsində tələf etdik. Qismət alınmadı. İstəyim arıqladıcı dərmanların təsiri oldu. İndi müalicə alıram. Hamilə qalmaq istəyən xanımlar bu cür dərmanlar içməsin. Bu ilk deyil. Bundan əvvəl də hamilə qalmışdım və uşaq tələf oldu. Onda da arıqladıcı dərmanlara görə idi. Son vaxtlar dərman içmirdim. Amma sən demə neçə ay dərman içməsən də fərqi yoxdur. Gərək müalicə alıb qanından onu təmizlətdirəsən. Qeyd edək ki, Şəbnəmin bir qız, bir oğlan övladı var.